Salam əziz 11-ci sinif şagirdləri, məlumdur ki, 3 mart tarixində ilk buraxılış imtihanı keçirilmişdir. İndi isə gəlin həmin sualların izahı ilə tanış olaq. Birinci sual belə bir rasional kəsirlər mövzusuna aid bir sualdır. Həmin sual necə həll edərik? 61-ci sual. Deməli, 8B kubu bölünsün, A kvadratı vurulsun. A kubu bölünsün 8B kvadratı. İxtisar aparaq, 8B kubu ilə 8B kvadratı ixtisar gedər, B qalar. A kvadratı ilə isə A kubu ixtisar getdikdə A qalır. Və surətdə yalnız B və A qaldığından AB hasili eləyəcək AB. Deməli, düzgün cavab C variantı olmalıdır. Növbəti suala keçək. Deməli, trigonometrik tənliyə aid belə bir sual. Deməli, burada 2 kosinus pi bölünsün 2 çıxılsın x bərabərdir. Kök 3-ə hər bir tərəfə əvvəlcə 2-yə bölərəm. Kosinus pi böl 2 çıxılsın x bərabərdir 2-də kök 3-ə. Deməli, çevirmə düsturuna əsasən kosinus 90 dərəcədə adını dəyişir olur sinus. Və birinci rübə düşdüyü üçün kosinusun işarəsi birinci rübdə müsbətdir. Bu da bərabərdir 2-də kök 3-ə. Trigonometrik tənliyimizi yadımıza salaq. Deməli, sinus x bərabərdir A tənliyinin həllində. Əgər A müsbətdirsə, x bərabərdir mənfi 1 üstündə k, pi arq sinus A üstə gəlsin pi k-ya. Deməli, bu bizim düsturumuzdur. Bu düsturdan istifadə edərək biz yaza bilərik ki, x bərabərdir. Deməli, 2-də kök 3-ü hansı qiymətdə alır? 60 dərəcədə. Bunun da radian ölçüsü pi böl 3 deməkdir. Deməli, biz yazmalıyıq ki, mənfi 1 üstündə k, pi bölünsün 3, üstə gəlsin pi k-ya. Deməli, düzgün cavab olmalıdır A variantı. Hündürlüyü 4 cm, orta xətti isə 13 olan trapesiyanın sahəsini tapın. Trapesiyanın sahə düsturuna əsasən oturacaqları AB, hündürlüyü isə bilirik ki, H-dırsa, onun sahəsi S bərabərdir oturacaqlarının cəminin yarısı ilə hündürlüyün hasilinə. Və eyni zamanda AB böl 2 bizə orta xətti verdiyindən, deməli biz elə orta xətt vurulsun H düsturundan da istifadə edərək sahəni tapa bilərik. Bizim isə orta xəttimiz verilib 13, hündürlüyümüz isə 4-dür. Bunları bir-birinə vursaq cavab olacaq 52, düzgün cavab Y variantı. Taxıl üyüdüldükdə çəkisinin 90% qədər un alınır. Deməli, nə qədər taxıl üyütmək lazımdır ki, 1260 kg un alınsın. Deməli, 100%-in 90% qədər un alınır və nə qədər un taxıl götürmək lazımdır? 90%-i 1260 olan ədədi tapmalıyıq ki, nə qədər taxıl götürsək, ondan bu qədər un alınır. Deməli, buradan da x-ı tapsaq, 90 məxrəcdə 1260 vurulsun 100-ə. İxtisarlar aparsaq, cavab olacaq 1400 kg, yəni C variantı. 65-ci sual. Verilmiş ifadənin qiymətini hesablayaq. Əvvəlcə kəsrin, daha doğrusu mötərizəni sadələşdirək. Birinci, mənfi 6-da 5 ilə 3-də 2-ni toplayaram. Məxrəcləri bərabərləşdirək. 6-da 5 üstə gəlsin 6-da 4. Cavab verəcəm mənfi 6-da 1-ə. İkinci əməl vurma əməli yerinə yetirilir. 1 tam 15-də yox, 12-də 12-də 5-i vurmaq bölmək istəyirəm mənfi 6-da 1-ə. Bu da bərabərdir. Kəsri kəsrə bölmək üçün əvvəlcə qarşıq ədədi düzgün olmayan kəsrə çevirmək lazımdır. 12-də 17 və ikinci kəsri tərsinə vurmaq lazımdır. 1-də 6 mənfi ilə. Bu da ixtisar gedəcək. Mənfi 2-də 17, cavab mənfi 8-də 10-da 5. Yəni düzgün cavab D variantı.
Deməli, 66-cı sual verilmiş ədədi silsilədən A5-i tapmaq tələb olunur. Ədədi silsilədə bilirik ki, hər bir ortadakı hədd qonşularının ədədi ortasına bərabərdir. Yəni, A5, A4 ilə A6-nın cəminin yarısıdır. Deməli, buradan da biz tapa bilərik ki, A4 üstə gəlsin A6, 2-ni vuraq A5-ə. Yəni, düzgün cavab 2 dənə A5 olar. İndi verilən şərti qeyd etsək, A4 üstə gəlsin A5 üstə gəl A6, 27-yə bərabərdir. A4 ilə A6-nın yerinə gətirib yazaq 2 dənə A5. Bunun da üzərinə A5-i əlavə etsəm, cavab olacaq 27. Yəni, 3 dənə A5-imiz 27-dirsə, A5 özü 9-a bərabərdir. Deməli, düzgün cavab B variantı. Sonra 67-ci sual. Çevrənin apsis oxu ilə kəsişmə nöqtəsinin koordinatlarını tapmaq tələb olunur. Əgər çevrə apsis oxunu kəsirsə, onda deməli, y-lər 0-a bərabərdir. Onda x kvadratı üstə gəl, verilmiş tənliyimizi y-in yerinə 0 qoyub köçürdə bilərik. Kvadratı bərabərdir 25-ə. Buradan da alaram x kvadratı üstə gəl, 4-ün kvadratı 16, 25. 25-dən də 16-nı çıxaram, 9. Kvadratı 9 olan ədədlər 3 və mənfi 3-dür. Deməli, bizim qiymətlərimiz 3, 0 və mənfi 3, 0-a bərabərdir. Düzgün cavab olacaq C variantı. Bunu izah elədik. 68-ci sual ehtimala aid bir sualdır. Deməli, kinoteatrda yerlərin yerləşmə sxeminə əsasən növbəti alıcının təsadüfən seçdiyi yerin A və ya B sırasının olması hadisəsinin ehtimalını tapmaq tələb olunur. Hadisənin ehtimalı bərabərdir əlverişli halların sayı bölünsün mümkün halların sayına. Deməli, biz əgər A və B sırasındakı seçimi tapmaq istəyiriksə, onda A və B sırasında qalan boş yerlər və ümumi boş yerlər hesablamalıyıq. A, B sırasında cəmi 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 dənə boş yer var. Deməli, əlverişli hallarımız 13-ə bərabərdir. Deməli, bu 13 dənə yerdən hər hansı birini seçsə, bizdən tələb olunan hadisənin ehtimalı olar. Ümumi mümkün halların sayı isə saysaq, görərik ki, burada 25 dənə boş yer var. Deməli, iştirakçı bu 25 dənə boş yerdən 13 dənədən birini seçsə, onun üçün əlverişli hal olar. Deməli, 13 bölünsün 25, yəni düzgün cavab A variantı. 69-cu sual. Gəlin üç bucağı çəkək. Deməli, verilib bucağımız alfa, A'nın qiyməti 12, alfamız 30 dərəcə, beta, B-nin özü, beta isə neçəyə bərabərdir? 60 dərəcə. Üçbucağın daxili bucaqlarının cəminə əsasən 60-30, deməli təpə olacaq 90 dərəcə. Və 90 dərəcəli üçbucaqda 30 dərəcəli bucağın qarşısındakı kate hipotenuzun yarısıdır. Deməli, 30-un qabağındakı 12-dirsə, 90-ın qabağındakı 24 olmalıdır. 60 dərəcəli bucağın xassəsinə görə 30 dərəcəli bucağın qarşısındakı kate 12-dirsə, 60-ın qabağındakı 12 kök 3-ə bərabərdir. Yəni, düzgün cavab D variantı. 70-ci sual. Müstəvidən tutaq ki, 6 desimetr məsafədə yerləşən bir dənə mail çəkilib. Mailin uzunluğu isə 12 santimetrdir. Bizdən mail müstəvi ilə əmələ gətirdiyi bucağı tapın. Yenə də 30 dərəcə bucağın xassəsidir. Niyə? Çünki 30, hansı bucağın qarşısındakı tərəf hipotenuzun yarısıdır. Deməli, alfa 30 dərəcə imiş. Düzgün cavab B variantı. Sadə bir üslü tənlik 3 üstü x4 üstə gəlsin x 9 üçün kvadratıdır. Əsaslar eynidirsə üstlər də bərabər olmalıdır.
X bərabərdir mənfi 2-yə. Deməli, düzgün cavab olmalıdır Y variantı. Radian ölçüsü 72-ci sual. Radian ölçüsü mənfi 5-də 3 pi olan bucağı istəyir. Pi-miz 180 dərəcədə yerinə qoysaq, cavab olacaq mənfi 108. Çünki 180 ilə 5 ixtisar gedir 36, mənfi 3-ə vurduqda 108 dərəcə. Bu da A variantıdır. Bərabərsinin neçə natural həlli var? Deməli, 36-dan 45-ə qədər olan tam ədədlərin sayını götürməliyik. Çünki bir tərəfi ciddidir, digər tərəfi qeyri-ciddidir. Ciddidirsə 36 götürülür, digər tərəf qeyri-ciddi olduğu üçün 46 götürülmür. 36-dan 45-ə qədər də saysaq 10 dənə natural ədəd var. Sonra növbəti sual, perimetri 156, deməli PN bərabərdir 156, daxili bucaqların cəmi isə 1800 olan düzgün çox bucağın tərəflərinin uzunluğu, bir tərəfinin uzunluğunu tapmaq tələb olunur. Deməli, A bərabərdir suala, daxili bucaqların cəmi isə 1800-dür. Düsturumuz belə idi ki, daxili bucaqların cəmi 180 vurulsun n çıx 2 bərabərdir 1800-ə. N çıx 2-miz bərabərdir 10-a. N bərabər neçəyə? 12-yə. Deməli, 12-ni düzgün çox bucaqlının perimetri A vurulsun n düsturuna əsasən bərabərdir 156. N-in yerinə 12 qoysaq, A bərabərdir 156 böl 12-yə. A da olacaq 13. Deməli, düzgün cavab olmalıdır 13. Üzrlü sayın 13 yox, 18 olmalıdır. Keçdiyi növbəti sualımıza 74-75-ci sual. Loqaritmik ifadədir. Deməli, verilib 3. LG 5, üstə gəlsin 2-də 1, LG 64-ü gəlin 206 kimi yazaq və 6 əmsal kimi qarşıya keçsin. Bu da bərabərdir 3 LG 5, üstə gəlsin 2-də 1 vurulsun 6, LG 2 bərabərdir 3 LG 5, 6 ilə 2-də 1 ixtisar getdi, 3 LG 2. 3-ü ortaq çıxarsaq, LG 5, üstə gəlsin, LG 2 alınar. Bu da bərabərdir 3, LG 10. LG 10 isə əsası 10 olduğu üçün bunun qiyməti 1-ə bərabərdir. Deməli, 3 olsun 1, bərabərdir 3-ə. Düzgün cavab 3 olmalıdır. Sonra 76-cı sual, çoxluqlar nəzəriyyəsinə aid bir sualdır. Deməli, A çoxluğunun elementləri, bu da B çoxluğu. Bizə deyir ki, gəlin əvvəlcə işarələmə aparaq. Deməli, bura A çıx B fərqidir, bura B çıx A fərqi, bura isə kəsişmə deməkdir və bərabərdir bunların üçünün cəmi həmişə A birləşmə B-yə. İndi bizə deyir ki, A-nın elementlərini sayı, B-nin elementlərini sayından 5 dəfə çoxdur. Deməli, mən B-ni X ilə işarə etsəm, A-mız 5X olar. Və fərq 26-dır. Deməli, bura 26 olmalıdır. Kəsişmə 4-dür. Və biz bilirik ki, A-nın elementlərinin sayı bu dairədəki elementlərin cəminə bərabərdir. Yəni, N-A bərabərdir. N-A çıx B üstə gəlinsin. N-A kəsişmə B-yə. Yəni, buradan istifadə edərək tapa bilərik ki, 5x bərabərdir 26 üstə gəlsin 4-ə 30 edəcək. X-imiz olacaq 30-u 5-ə bölsəm 6-ya bərabərdir. Deməli, B-nin neçə elementi var? 6 dənə. Və bizdən birləşmənin elementlərini sayını istəyir. B çıx A fərqi olacaq. 2, 6-dan 4 çıxdı və 3-ünün cəmi bizə N, A birləşmə B bərabərdir 26, üstə gəlsin 4, üstə gəlsin 2, 30, 2-yə bərabərdir.
Növbəti sual 77-ci sualdır. Maraqlı bir sualdır. X kvadratı çıxılsın 6. X üstə bərabərdir 1-ə. Bu ifadəni kənara yazdıq və kökü sadələşdirək. Deməli, əsaslar eynidirsə, kökləri bir-birinə vura bilərik. X çıxdı 4-ün üstündə. Burada x çıx 4-dən 5 dənədir, burada 2 dənədir, onda olacaq üstlər toplanır. X çıx 2-dən isə burada 2 dənə, burada isə 5 dənədir, dolur 7. Bərabərdir. Dərəcə 7 olduğu üçün biz bunu ayrı-ayrı köklərlə yaza bilərik. Burada nəticə olacaq x çıx 4 vurulsun x çıx 2. İndi çox ədliyə çox ədliyə vurulma qaydasını istifadə edərək alarıq ki, x-in kvadratı x-i x-a vurduq. X-i 2-yə vuranda 2x çıxılsın. 4x-a vurdum, mənfi 4x üstə gəlsin 8. Nəticədə x kvadratı çıxılsın 6x üstə gəlsin 8 aldıq. Deməli, buradan isə bizə 1 verilib. 1 ilə 8-in cəmi cavab olacaq 9. Deməli, cavab 9 olmalıdır. Keçirik növbəti suala. Deməli, 78-ci sual gəlir. Verilmiş bərabərliyi ödəyən Z kompleks ədədindən xəyali hissəni tapmaq tələb olunur. Deməli, Z kvadratı üstə gəlsin 9-u vurqlara bu cür ayıra bilərik. Z çıxılsın 3i, Z üstə gəlsin 3i. Və bu verilən bu vurqlara ayrılışı ifadədə yerinə, tənlikdə daha doğrusu yerinə qoysaq, alarıq ki, i vurulsun Z çıxılsın 3i, aşağıda da Z çıx 3i. Bərabərdir 3 üstə gəlsin 5i-yə. Burada ixtisarlar aparsaq, alarıq ki, z üstə gəl 3i bərabərdir 3 üstə gəlsin 5i-yə. Buradan da z-i tapsam, 3 üstə gəlsin 5i çıxılsın 3i-yə. Deməli, z-imiz bərabərdir 3 üstə gəlsin 2i-yə. Bizim düsturumuza əsasən 3 xəyal real z, yəni həqiqi isə 2 isə imz. Deməli, bizim xəyali hissəmiz 2-yə bərabərdir. Ox kəsiyi kvadrat olan silindrin həcmi nə qədərdir? 54 pi kvadrat kub santimetrdir. Deməli, əgər silindrin ox kəsiyi kvadratdırsa, deməli, bu silindir bərabər tərəfli silindirdir. Baxın, bu ox kəsiyi budur. Buna biz ox kəsiyi deyirik və bunun hündürlüyü oturacağının diametrinə bərabər olur. H bərabərdir 2 R. Silindrin həcmi V bərabərdir. S oturacaq vurulsun H düsturu ilə tapılır. Deməli, bunun da qiyməti 54 pi verilib. Bərabərdir oturacağın qiyməti pi R kvadratı. H-ın da qiyməti H-dır. H-ın da yerini 2 R yazsaq. Alınar pilər ixtisar gedər. 54 ilə 2 geçsə, R kubu bərabərdir 27-yə. R də bərabərdir 3-ə. Deməli, H isə R-in 2 qatıdır, yəni 6-dır. Düzgün cavab 6. Turistlər iki məntəqə arasındakı məsafəni hər gün eyni qədər məsafə qət etməklə 18 günə getməli idilər. Lakin onlar hər gün nəzərdə tutulduğundan 2 kilometr çox gedərək bu məsafəni 15 günə qət etdilər. Məntəqələr arasındakı məsafəni tapın. Deməli, turistlər əslində hər gün x kilometr yol getməklə 18 günə yolu getməyi nəzərdə tutmuşdular. Əslində, bu qədər vaxta gedib çatmadı. Lakin onlar hər gün 2 kilometr artıq yol getdiyindən birinci gün x, ikinci gün ondan 2 kilometr çox, üçüncü gün ondan 2 kilometr çox, yəni 4, dördüncü gün sizə gəl 6 və s. 5, 15-ci gün isə nə qədər yol getdilər indi onu? Deməli, bu əslində necə bir uyğunluqdur burada? Ədədi silsiləyə uyğundur. Deməli, A 15-ci həd bərabərdir. Əslində, lazım deyil. 15-ci həd bizə elə S
15 lazımdır. 15-ci gündə getdikləri məsafə ümumi məsafədir. 2A1 üstə gəlsin, 14D bölünsün 2-yə. Bu x birinci gündə gedilən yol A1 və 2-2 art, hər gün 2 kilometr artıq getdikləri yol isə bu isə D olsun. Vurulsun 15-ə. Buradan isə sadələşdirsək, 2x A-nın yerini yazsaq, üstə gəlsin, 14 vurulsun 2, bölünsün 2, vurulsun 15-ə. Deməli, ümumi yolumuz isə budur. Bu yolları bir-birinə bərabərləşdiririk, çünki hər ikisi bir-birinə bərabərdir. Bunda buradan belə bir tənliy alınar. 18x bərabərdir. 2-də 2x üstə gəlsin 28, vurulsun 15. Buradan 2-ni ortaq çıxardıb ixtisar eləsək, alınar x üstə gəl 14, vurulsun 15-ə. 15 ilə 18-i ixtisar eləsəm, 3-ə 6 və 5 qalar. 6x bərabərdir, 5x üstə gəlsin 70-ə. Deməli, alınar x bərabərdir 70. Bizdən isə məntəqələr arasındakı məsafəni tapmaq tələb olunur. S bərabərdir. 18 vurulsun 70. Birinci tənlikdə yerinə qoyduq. Çünki hər gün eyni qədər yol gedir. 7 dəfə 8, 56, 1260 kilometr yol getmiş olarlar. Keçək növbəti suala. 81-ci sual. Deməli, bir qutunun üzərində 2 dənə qırmızı, 4 sarı qovluq qoyulmuşdur. Qovluq qutu ilə bu qovluqların birlikdə hündürlüyü 68-dir. Qırmızı qovluğun qalınlığı sarı qovluğun qalınlığının 2 mislindən 2 cm böyükdür. Gəlin, ən kiçik qovluq sarıdır. Onu bir x ilə işarə edək. Digər də x olar. Hamısı 4-ü də x olacaq. Qırmızı qovluq sarı qovluğun 2 mislindən 2 cm çoxdur. Onda digərdə 2x üstə gəl, 2 olacaq. Deməli, qeyd edək, sarı qovluğumuz oldu x, qırmızı oldu x, 2x üstə gəl, 2, qutumuz oldu bunların cəmi, yəni bunların ümumi cəmi nə qədər olacaq? 4x, 8x üstə gəl, 4. Deməli, bütün qovluqların ümumi uzunluğu 8x üstə gəl 4-dür. 4, 4, 8 üstə gəl 4. Aha, sonra deyir ki, bizə, amma qutu isə ümumi qovluqların cəmdən 12 cm çoxdur. Yəni, 8x üstə gəl 4, 4-ün üzərində də 12 əlavə etmək lazımdır. Bu da qutunun ümumi uzunluğu və bunların ümumi cəmi 68-dir. Deməli, bütün qutuların cəmi bu. Bunu da qeyd edək. 8x üstə gəl 16. Hamısının birlikdə cəmi 68-dir. Deməli, təliyimiz olacaq 8x üstə gəl 4, üstə gəl 8x üstə gəl 16, bərabərdir 68-ə. 16x üstə gəl 20, bərabərdir 68-ə. X olacaq 3. Və bizdən qutunun hündürlüyünü tapmaq istəyir. Deməli, qutunun hündürlüyü 8x üstə gəl 16 idi. 8-i 3-ə vurub, üzərinə 16 gələcəm. 24 üstə gəl 16, deməli 40 imiş qalınlığı. Keçək növbəti suala. Deməli, F və J tək cüt funksiyadır, P və Q tək funksiyadır. Ümumiyyətlə, tək funksiya odur ki, F-in mənfi qiymətində mənfi bərabərdir mənfi Fx-a. J-nin mənfi qiymətidir. Amma cüt funksiyada isə F-in mənfi qiymətində müsbət Fx-a bərabərdir. Bundan istifadə edərək biz yaza bilərik. Bizə deyir ki, F və J necə funksiyadır? Tək funksiyadır. Deməli, F mənfi 5 3-dürsə, F 5 isə onun əksidir, mənfi 3. Sonra J mənfi 7, 8-dirsə, J 7, mənfi 8-dir. Bunu belə, bu tək olduğu üçündür, tək. İndi cüddə isə P 4 verib bizə 3-dür.
Onda P mənfi 4 bərabərdir müsbət 3-ə. Sonra Q mənfi 2 mənfi 3-dür. Onda Q müsbət 2-də mənfi 3-ə bərabərdir. Və bundan istifadə edərək biz yazaq. F5 verib birincidə qiymətləri yerinə qoyaq. Bax, yazıram elə köçürdürəm. F5 vurulsun. J7 üstə gəlsin. P mənfi 4. Q2. F5-imiz mənfi 3-dür. Sonra J7-imiz mənfi 8-dir. P mənfi 4-ümüz 3-ə bərabərdir. Q2-imiz isə mənfi 3-ə bərabərdir. Bərabərdir. Mənfi 3 vurulsun mənfi 8. Üstə gəl 3 bölünsün mənfi 3-ə. Mənfi 3-ə. Buradan isə alıram ki, 27 bölünsün mənfi 3 cavab oldu mənfi 9-a. Növbəti sual. Deməli, A nöqtəsindən çevrəyə düz bucaq əmələ gətirən 2 dənə toxumdan çəkilmişdir. A nöqtəsinə çevirən mərkəzinə qədər məsafə verilib ki, nə qədərdir? 3 kök 2-dir. Gəlin, toxunanları birləşdirək. Toxunan radiusunun belə bir qaydası var ki, toxunan radius düz bucağı əmələ gətirir və toxunanların belə bir qaydası da var ki, bir nöqtədən çəkilən toxunanların arasındakı keçən düz xətt toxunanları təm bölənidir. Deməli, bu 45-45 bunları nə edəcək? Böləcək. Və bizim bu düz xəttimiz 3 kök 2-dirsə, burada 90 dərəcə olduğuna 45 dərəcə bucağın xassəsinə görə bu tərəflərimiz 3-3 olacaq. Deməli, radiusumuz, deməli, bu da 3-dür, bu da 3. Radius olacaq 3 cm. Çevrənin uzunluğunun düsturuna əsasən L bərabərdir 2 pi R. Bu deyəcək 6 pi. Deməli, düzgün cavab 6 pi. Sonra 2 dənə düz prizma verilib, oxşarlıq. Bunlar oxşardır. A prizmasının hündürlüyünün tapmaq tələb olunur və bizdən oturacaqların uyğun tərəfləri verilmişdir. Əgər iki fiqur oxşardırsa, onların uyğun tərəflərinin, yəni tərəflərinin A-nın B-yə nisbəti K-dırsa, eyni zamanda H-ın böyük H-a nisbəti K olur, amma həcmlərin nisbəti bir dənə olur K kubu. İndi bizə tərəf verilib 6-dır, ona uyğun tərəf isə 2-dir. Bu B 2 verilib. Sə 6-dır, digər tərəfdə də 2-dir, bərabərdir. Deməli, bu 2 əslində bunun hündürlüyüdür. Bu tərəfin hündürlüyüdür. Bunlar düz idi əslində. Bunları yazaq, davam edək. Deməli, A-nın dedik ki, H-ın B tərəfinə nisbəti bərabər olmalıdır. H-ın böyük H-a nisbəti. Bu da bir K ədədidir. Bizdən prizmanın, bax bu, həcmi verilib. Prizmanın həcmi və bərabərdir. S oturacaq vurulsun H düsturu ilə tapılır. Deməli, 120 bərabərdir. Oturacağımız isə B vurulsun H bölünsün 2-dir. Vurulsun. Çünki bu oturacağın sahəsini tapmaq üçün biz B-ni buna çəkilən hündürlüyə vurmalıyıq. Yəni, B vurulsun H bölünsün 2 vurulsun. Böyük H-ımız da 10-dur. Bizim haşımız da 2 olduğundan, yəni buradakı haşımız 2-lər ixtisar gedir, B oldu 12. Deməli, prizmanın buradakı B-si 12-dir, A-sı 6-dır.
H'ı 10'dursa, digər H'ını tapaq. Deməli, A'nın yerinə 6, B'nin yerinə 12 bərabərdir. H bölünsün 10. Buradan isə çarpaz vursaq, H'ın 5 olduğu alınır. Deməli, kiçik prizmanın hündürlüyü 5'e bərabərdir. Növbəti sual. Deməli, sahələrlə bağlı sual vermişdi. Düz bucağının sahəsi nəyə bərabərdir? S bərabərdir 2x'in kvadrat üstəgənsi 7x üstəgəl 3'ə və S1'in sahəsi isə x kvadrat üstəgəl 7x üstəgəl 12'dir. Biz bilirik ki, düz bucaqlının sahəsi eni ilə uzunluğunun hasilidir. Deməli, x kvadratı S1-ci fiqura baxırıq. X kvadrat üstəgəl 7x üstəgəl 12-ni vuruqlara ayırsaq, biz bunu x üstəgəl 3, x üstəgəl 4 kimi yaza bilərik. Deməli, eni budursa, uzunluğu da bu olacaq. Deməli, bizim düz bucağımızın uzunluğu x üstəgəl 4-ə bərabərdir. Daha sonra kiçik düz bucaqlının sahəsini tapaq. S2 isə bərabərdir. Bu olsun S3. Ümumi S2-dən S1-i çıxsaq, bu isə bax S3-ün sahəsi olar. Çünki fiqurun sahəsi onu təşkil edən fiqurların sahələr cəminə ibarətdir. 2x-in kvadratı üstəgəl 7x üstəgəl 3 çıxılsın. X-in kvadratı çıx 7x çıx 12-yə. Burada isə alaram ki, x kvadratı bunlar getdi. Çıx 9. Deməli, bizim bu kiçik fiqurumuzun sahəsi x kvadratı çıx 9'dur. Və bu isə x çıx 3 ilə x üstəgəl 3'ün hasilinə ibarətdir. Deməli, uzunluğu x üstəgəl 3'dürsə, eni x çıx 3'ə bərabərdir. Və bizdən kiçik bax, A'nın x ilə ifadəsini istəyir. Deməli, düzgün cavab olmalıdır. X çıx 3. Bu qədər. Demək olar ki, bütün sualların izahı ilə tanış olduq. Hər birinizə uğurlar arzu edirəm. Növbəti imtahanlarda görüşənə dək. Sağ olun.